Əli bəy, son zamanlar müxalif cəmiyyədə, daha doğrusu, yəni sırf adından desə daha yaxşı olar, Qurban Məmmədov özü çıxışlarında siyasiləri seçkiyə getməməyə çağırırlar və bir inqilab gözləyirlər. Buna qarşı münasibətiniz necədir sizin? Mən hər kəsin fikirlərinə hörmətlə yanaşıram. Bu da Qurban bəyin bir mövqeyi olsun. Amma mənim fikrimcə, ölkədə demokratik, sivil dəyişikliklərin yolu seçkidən keçir. Bunun alternativi yoxdur. İnqilablar heç də həmişə cəmiyyətlərə xeyir vermir. Heç də həmişə gözləntiləri vermir. Məsələn, uzaq getməyək. Misal üçün, Misirdə əhali qalxdı, inqilab elədi. Diktatorun birini dəyişdi, o birisi hakimiyyətə gəldi, sisi gəldi hakimiyyətə, dövlət çevriliş elədi. Yəni, axıdılan qanlar, axıdılan o boyda belə deyək ki, insanların günahsız qanı, zəhmət, milyonlarla insanın əzab əziyyəti yenə öz bəhrəsini vermədi. Diktatorun üstünü mübarəkdən qutardılar, tutaq ki, başqa bir diktatorun sisinin əlin altına düşdü. Yəni, bu nəyi dəyişir? Ona görə də inqilablar heç də həmişə istənilən effekti vermir. Elə götürək sosialist inqilabını, biz çox öz tariximizə gedək, bizim də tariximizə bu təsir olubdur. Nikolay yıxdılar yerinə, Bolşeviklər inqilabla gəldi, nə dəyişdi? Ondan betər hadisələr başdı, ondan betər, ondan dəhşətli bir idarə etmə sistemi bərqərar olundu. Ona görə də inqilabları yox, mən seçkilərlə hakimiyyətlərin dəyişməsinin tərəfdarıyam. Təbii ki, partiyanın seçkilərdə iştirak edib etməməsini partiyanın müvafiq qurumları, yəni siyasi şurası, mərkəzi şurası qərar verəcəkdir. Amma mənim fikrim ondan ibarətdir. Seçkilərdə iştirakla, seçkiləri iştirak etməməyin arasında hər kəsin öz arqumenti var və hər kəs də haqlı görünə bilər. Amma mənim deməyim nədən ibarət? Mənim deyirlər ki, seçkilər onsuz da saxtalaşdırır, onsuz da seçkilərin nəticələri əvvəlcədən məlum olur. Bunlar doğru yanaşmadır. Bunları mən də dəfələrlə şahid olmuşam. Həm pasiv seçki hüququ iştirakçısı kimi, həm aktiv seçkilərdə iştirak edən bir şəxs kimi bunları bilirəm. Amma insanları seçkilərdən çəkindirməyin əleyhinəyəm. Mənim fikrimcə bu, əksinə hökumətin özünün əlinə oynayan bir haldır. Çünki hökumətə də lazımdır ki, sakit bir ortam olsun, sakit bir mühit olsun, istədiyi saxtakarlıqları eləsinlər. Yəni, insanlar seçkiyə getməsin, istədikləri saxtakarlıqları eləsin. Mənim deməyim odur ki, mənim fikrim ondan ibarət ki, insanlar təkcə seçkiyə getməklə deyil, həm də o verdiyi səsi qorumalıdır. Və bunu çağırmaq lazımdır ki, insanlar tutaq ki, gedir, seçkidə kiməsə səs verir, oradan məsələn, Hadir Əcəbli kimi xalqa yaramayan bir adam çıxmasın. Yəni, səsini istəsin, səsini tələb eləsin. Bunlara səsləmək olmazsa, yenə qutudan Hadir Əcəblilər çıxacaq, nə bilim, Səyavuşlar çıxacaq, nə bilim, Arif Rəhimzadələr çıxacaq. Bunun qarşısını almaq üçün insanlara aşılamaq lazımdır ki, siz gedin seçkidə təkcə iştirak eləməyin, həm də verdiyiniz səsi qoruyun. Verdiyiniz o səsin uğrunda mübarizə aparın. Hə, o zaman seçkinin effekti olacaq və onda biz sivil qaydada hökuməti də dəyişəcəyik, siyasi sistemi də dəyişəcəyik. Mən bu fikirdəyim. Məncə insanları seçkilərdən yox, seçkilərdən çəkindirmək deyil, seçkilərə səsləmək və mübarizəyə səsləməkdir. Səs vermədə və verdiyi səsin sahibi olmağa səsləməkdir. Buna biz nail olmalıyıq, növbədə. Buna nail olsaq, mən sizi inandırım, ölkədə çox şeylər dəyişər.